Salam xalqım, salam həmvətənlərim. Azərbaycan deyirəm gündən günə qaynar bir qazana oxşayır. Artıq burada gündə bir hadisə qaynamasa mümkün deyil. Bu Flame Towers otelində dincələn bir qrup insan, onları şikayət edən insanları işverən adlandırıb. Əlbəttə ki, sən əclaf, binamız, bir şərəf. Anlamazsan ki, əslində bu insanlar sizi niyə görə şikayət ediblər? Ona görə şikayət etməyiblər ki, siz orada keyf etmişsiniz, səsləriniz düşüb başına ya da paxıllıq ediblər. Ona görə şikayət ediblər ki, sənin dədən və onun ətrafı, başda İlham Əliyev olmaqla millətin pulunu talayıb, qoyublar siz binamızların cibinə ki, gəlib orada keyf edəsiniz, amma millət evində açsız, susuz qalsın, evladına çörək belə almağa pulu olmasın. Buna görə millət üsyan qaldırıb, şikayət edib ki, daha bu qədər biabırçılıq olmaz. Bunu eləyirsən, elə, sakitcə elə, eləmirsənsə, daha durub bu cür qudurmaq lazımdır gözümüzün qabağında, gedib baseyində, çim borda, baxalı içkilər içmək, keyf etmək. Millət artıq bunu üsyan qaldırır, artıq bunu dözə bilmir. Dünən də bu Milli Bank qarşısında insanlar yığılıb, öz pullarını istəyirlər. Hansılar ki, banka pul qoyublar və banklar dondurulub. O insanlara demək istəyirəm ki, yəni ora gedib səsinizi, özünüzü yormağın mənası yoxdur. Bu oğru hakimiyyət İlham Əliyevin ətrafı, İlham Əliyev bir xərçəng xəstəliyi kimi yapışıb Azərbaycanı öldürmək, əl çəkmə, yəni öldürməsə əl çəkməyəcək. Yəni bu milləti soğurmasa axırıncı qanına kimi əl çəkməyəcək. Yəni siz o pullarınızı inanmıram ki, geri alasınız. Ala bilməyəcəksiniz, gedib orada əziyyət çəkməyinizə dəyməz. Ancaq sizi oyalayıb yola salacaqlar. Yəni, orada gedib durmağın, bunlara söz başa salmağın, xoş dillə bu insanlar anlayan deyil. Bunlar ancaq, necə ki, onlar insanları dubinka ilə zərbə vurub döyürlər. Bunlarla da ancaq elə dillə danışmaq lazımdır. Ancaq bunlarla gələk qaba güclə, gələk bunları vurasan, döyəsən ki, bunlar nəsə alasan. Artıq Azərbaycanda belədir. DTX-da bu xarici işlərə, nazirliyinə əməliyyat keçirdib. Bunları tutub güya bunların peşmançılıq çəkiblər ki, biz etdiyimiz əməlləri görə artıq peşman olublar. Atlarını yıxıblar nəyi var, pulları yeyiblər, içiblər. İndi də peşman olublar, istəmirlər ki, cəza çəksinlər. Millət acından sürünəndə yaxşı idi. İndi isə pis qapı, pis gün gəlib bunların qapısını döyüb və deyib ki, xoş gəlmişəm. Bunlar bunu qəbul eləmək istəmirlər. Deyirlər ki, biz peşman olmuşuq. Bizi bağışlayın, geçsin. Belə əclaflar ümumiyyətlə asılmalıdır. Onlar bağışlanası bir yerləri yoxdur ki. Onları insanlar, millət bağışlasın. Artıq 30 ildir belə bir əclaflar, İlham Əliyev hakimiyyəti, onun ətrafındakılar, bütün milləti sovururlar. Bunların hamısının kökünə son qoymaq lazımdır. Bunları, ümumiyyətlə bunlar gərək yaşamasın. Bunları heç zindan da düşünür. Bunlar ölümü haqq ediblər.